Bugün qədim İsahi şəhərdə yerləşən tarixi abidələrin birindən, İsahi şəhər Cümə Məsidindən danışacağıq. İsahi şəhər Cümə Məsidi haqqında söhbətə başlamazdan əvvəl videonu bəyənib kanalıma abunə olsanız, sizə minnətdar olaram. İndi isə qaldığımız yerdən davam edirik. İsahi şəhərdə mövcud olmuş 28 məsiddən biri olan Cümə Məsidinin kitabəsində onun 1899-cu ildə xeyriyyəsi Hacı Şeyxəli Dadaşovun vəsaiti hesabına inşa olunduğu göstərilsə də, bu ibadət evinin tarixi daha qədim köklərə dayanır. Bakının qala divarlarının daxilində yerləşən İsahi şəhər Cümə Məsidinin kitabələrindən birində qeyd olunub ki, ibadət evi Hicri qəməri təqvimlə 780-ci ildə inşa edilib. Yəni bu məsidin tikintisi miladi təqvimlə 1378-1379-cu illərə təsadüf edir. Bu məlumatlar məsidin daş kitabələrindən birində öz əksini tapıb. 1899-cu ildə məsid yenidən inşa ediləndə qədim kitabələr də qorunub saxlanılıb. İddia olunur ki, İsahi şəhər Cümə Məsidi ilk dəfə olaraq qədim atəşgah məbədinin qalıqları üzərində ucaldılıb. Bəzi mənbələrdə İsahi şəhər Cümə Məsidinin adı Cami Məsidi kimi hallanır. 1899-cu ildə yenidən inşa edilmiş məsidin əvvəlki görkəmi barəsində ancaq fototəsvirlər əsasında hansısa mühakimə yürütmək olar. Mürəkkəb quruluşu və özünə məxsus planı Cümə Məsidinin bir neçə mərhələdə inşa edildiyindən xəbər verir. Məsid bir neçə dəfə inşa edilsə də, onun yanındakı minara qədim zamanlardan qalmadı. Bu minarənin bünövrəsindəki əhəng daşının üzərində 4 sətirlik qabarıq bir kitabə həkk olunub. Kitabə kufi xətti ilə yazılıb. Qismən zədələnən bu kitabədən bəlli olur ki, İsahi şəhər Cümə Məsidi miladi təqvimlə 12-ci əsrdə inşa edilib. İsahi şəhərin və onu əhatə edən Bakı qalasının 12-ci əsrin əvvəllərində formalaşdığını nəzərə alsaq, buradakı Cümə Məsidinin ərazidəki ən qədim tikillərdən biri olduğunu əminliklə söyləmək olar. Məsidin divarında həkk olunmuş digər bir yazıda isə binanın inşası haqqında bu sözlər yazılıb. Hicri tarixlə 709-cu ilin Rəcəb ayında Əmir Şərafəddin Mahmud bu tikilini yeniləmək əmri verib. Bu kitabədən tam aydın olur ki, 12-ci əsrdə inşa edilmiş İsahi şəhər Cümə Məsidi ilk dəfə 14-cü əsrin əvvəllərində Şirvanşah əmiri Şərafəddin Mahmud İbn Fəxrəddinin göstərişi ilə təmir edilib. Bu kitabə barədə tarixçi Sara Aşurbəyli Şirvanşahlar dövləti əsərində belə yazır. Bakı qalasında qədim Cümə Məsidinin cənub tərəfindəki divarda ərəbcə yazılmış kitabədə binanın təmir olunduğu xəbər verilir. Əmir Şərafəddin İbn Fəxrəddinin adı çəkilir və hicri təqvimlə 709-cu il tarixi göstərilir. Sara Aşurbəylinin bu araşdırmasından məlum olur ki, həmin dövrdə məsid təkcə təmir edilməyib, həm də ərazisi genişləndirilib. İsahi şəhər Cümə Məsidi düzbucaqlı formaya sahib olan yerli məsidlərdən fərqlənərək orijinal formaya və mürəkkəb plana malikdir. Cənubi Azərbaycandakı dini abidələrə xas olan cəhətlər burada özünü qabarıq şəkildə göstərir. Xüsusilə də məsidin fasad hissəsinin konstruktiv həlli daha böyük maraq doğurur. Belə ki, burada mərkəzi sahə çadırı oxşar günbəzlə örtülüb, fasadı isə cilalanmış yaslı daşlarla üzlənib. Məsidin bayaq haqqında danışdığımız qədim minarəsinin tarixi 14-cü əsrə aid edilir. Bu minarə hətta Sınıqqala məsidinin minarəsindən fərqli olaraq 11-ci əsrdən 14-cü əsrdə Şirvan-Abşeron memarlığında baş verən dəyişiklikləri aşkar etmək üçün qiymətli material rolu oynayır. Sınıqqala məsidinin minarəsindən fərqli olaraq bu minarə daha zərif və daha incədir. Minarənin arxeoloji qazıntılar nəticəsində aşkar olunmuş binövrə daşındakı kitabədə Hülakü hökmdarı Məhəmməd Olcaytunun yarlığının mətni həkk olunub. Tarixçilər ehtimal edir ki, vaxtı ilə Hülakü hökmdarları da İsahi şəhər Cümə Məsidini təmir etdiriblər. İsahi şəhər Cümə Məsidinin müasir görkəmini alması Bakı milyonçusu Şeyxəli Dadaşovun adı ilə bağlıdır. Tanınmış xeyriyyəçi 1899-cu ildə şəxsi vəsaiti hesabına yarı qəzalı vəziyyətdə olan İsahi şəhər Cümə Məsidini dağılmış köhnə məsidin yerində yenidən inşa etdirib. Tikinti işləri zamanı məsidin köhnə kitabələrinə və qədim minarəsinə toxunulmuyub.
Sovet hakimiyyəti illərində bu ibadət evi dövrün tələbi ilə Xalça Muzeyi kimi fəaliyyət göstərib. Məscid yalnız 1990-cı ildən yenidən öz fəaliyyətini bərpa edə bilib. İçəri şəhərin qədim tarixi memarlıq abidələrindən olan Cümə Məscidi sonuncu dəfə dövlət hesabına 2008-ci ildə əsaslı təmir və bərpa edilərək dindarların istifadəsinə verilib. Təcrübəli tikinti mütəxəssislərinin, memarlar və rəssamların gərgin əməyi sayəsində məscid tam bərpa olunub. Məscidin divarlarına nəqqaşların əli ilə gözəl ornamentlər işlənilib. Müqəddəs Qurani Kərimdən bir sıra surələr yazılıb. Hazırda ibadət evi kimi fəaliyyətini davam etdirən İçəri Şəhər Cümə Məscidi həm də Mədəniyyət Nazirliyi tərəfindən ölkə əhəmiyyətli tarixi abidə kimi qorunmaqdadır. Ümid edirəm, İçəri Şəhər Cümə Məscidi haqqında hazırladığım bu videorolik xoşunuza gəldi. Əgər belə videorolikləri davamlı olaraq hazırlamağımı istəyirsinizsə, videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Sona qədər izlədiyinizə görə minnətdaram.